Azərbaycan Respublikasının milli təhlükəsizlik maraqlarına yönələn təhdidlərin, terror, təxribat və digər pozuculuq fəaliyyətinin vaxtında aşkar edilməsi və qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks mübarizə tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının vətəndaşlarının ölkə hüdudlarından kənarda, digər dövlətlərin ərazisindəki qanunsuz silahlı birləşmələrin tərkibində iştirak etmələri ilə əlaqədar toplanmış materiallar əsasında əməliyyat istintaq tədbirləri aparılıb. Araşdırmalar nəticəsində Azərbaycan Respublikasının vətəndaşları 1977-ci il təvəllüdlü Məmmədov Yahya Şərməddin oğlunun, 1985-ci il təvəllüdlü Cəbiyev Elnur Güloğlan oğlunun və qeyrilərinin ölkə hüdudlarından kənarda aparılan münaqişələrdə qanunsuz silahlı birləşmələrin tərkibində iştiraklarına dair əsaslı şübhələr müəyyən edilib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Yahya Məmmədov və Elnur Cəbiyevin müvafiq olaraq 2010-cu ilin noyabr və dekabr aylarında ölkəni tərk edərək əvvəlcə İran İslam Respublikasına, oradan isə qeyri-legal yollarla Pakistan İslam Respublikasına keçdikləri və həmin ölkənin Şimali Vəziristan və Uruqzay vilayətlərində Taliban hərəkatına tabi olan Səlahəddin cəmaatının tərkibində qanunsuz silahlı birləşmələrin fəaliyyətində iştirak etdikləri məlum olub. Məclislərdə tanış oldum. Əhlüsünə qardaşlardan Teyman, Müslüm ləqəbli, bir də ki, Abdullah, Fərid Abdullah ləqəbli, onlarla bir araya gəldik, söhbətləyib, qərarlaşdırdıq ki, Pakistana dini qardaşlarımızın yanına cihad etməyə gedək, kömək etməyə gedək. Şimali Vəzistan deyilən yer var, orada Minaşah şəhəri getdi, ora çatdı, orasından da Abu Yahya bizə özü qarşıladı, Nicat Aşırov. Orada ki, bir ay yaxın təlimlərdə iştirak elədik. Ondan sonra Pakistan Uruqzay deyilən vilayəti var idi, Talibanın orada bir yeri idi. 2-3 aya yaxın belə orada qaldım. Bu müddət ərzində Xalid dünyasını dəyişdi, inşallah. Sonra mən qərara gəldim ki, qayıdım Azərbaycana. Dini yığıncağla, dini qardaşlarımızla gedən söhbətlərdən qərara gəldi ki, Pakistan dövlətində olan cihada qatılaq. Orada Ceyhun adlı Abdülməcid ləqəbli şəxslə tanış idim və o mənə bildirdi ki, mənim İran ərazisində tanışlarım var. O onlarla danışıb mənə də bildirdi ki, yəni hazırdır, yəni keçə bilərik və biz qərara gəldik ki, Pakistana döyüşə gedək. Şimali Vəziristanın Miranşah bölgəsinə gətirdilər bizi. Orada bizi yəni Talibanın nəzdində olan Azərbaycan qrup yəni sorumlu qrup olan bizi qarşıladı. Bir müddət keçdikdən sonra orada Sumqayıt sakin olan Fərid vardı. O dünyasını dəyişdi. Yəni mən qorxdum oradan. Qeyd olunan faktlarla bağlı Dövlət Təhlükəsizlik Xidmətində başlanılmış cinayət işi üzrə Yahya Məmmədov və Elnur Cəbiyev saxlanılaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1, 279.1-ci, yəni Azərbaycan Respublikasından kənarda qanunvericiliklə nəzərdə tutulmayan, silahlı birləşmələrin fəaliyyətində iştirak etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunub və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hər iki şəxs törətdikləri cinayət əməllərini etiraf edərək səmimi peşmançılıq hissi keçirdiklərini bildiriblər. Dini söhbətlərdə, Ramazanda oturanda ya beləncə dini elm almağa gedəndə oturduq, danışırdılar da elm alırdıq, ya sosial şəbəkələrdə danışırdılar, biz də qavrayırdıq. Yəni o şeyləri dedikləri kimi yəni orada gedib görmədik. Yəni dinə aid olmayan bir şeyləri deyim. Çox peşmanam, ailəliyəm. O yüzden. Oraya getməyimə də peşmanam, səmimi, peşmansını bildirirəm, yəni ki, çox nahaq edib getmişəm, yəni mənliyə olmayan bir şeydir, yəni ki, getdim çox şeyləri, ümumiyyətlə, din adı altında çox şeylər gördüm ki, yəni düzgün deyil, yəni çox şeylərinə istifadə edirlər, yəni ki, həqiqi din belə deyil də, yəni, nifrətim biraz yarandı o şeylərə, yəni də onunla əlaqədə çıxdım, qayıtdım, gəldim. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.